Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Türkiyənin zəlzələ zonasından təxliyə edilən Azərbaycan vətəndaşlarını gətirən avtobus bugün Bakı Beynəlxalq Avtovağzalına çatıb. Bu artıq sadəcə 7-ci avtobusdur və bu dəfə Türkiyədən 47 Azərbaycan vətəndaşı təxliyə edilib. Onların arasında həyat yoldaşı Türkiyə vətəndaşı olanlar da var. Azərbaycanlıların təxliyəsi davam etdirilir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov deyib ki, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin ehtiyat avtobusları soydaşlarımızı ödənişsiz formada Bakıya çatdırırlar və indiyə qədər 310 vətəndaşımız Bakıya çatdırılıb. Daha bir avtobus isə yoldadır. Həmin avtobusla 20 nəfər gətirilir. Ehtiyat avtobuslar Azərbaycan-Gürcüstan sərhədində gözləyir. Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağçı özünün Twitter hesabında bir foto paylaşıb. Foto Azərbaycanda, Bakıda, yardım kampaniyasında çəkilib. Belə ki, vətəndaşlarımızdan biri Türkiyəyə göndərdiyi qutunun üzərinə Nuri Paşam sözlərini yazıb. Cahid Bağçı bu fotonu paylaşaraq altına bu sözləri yazıb. Azərbaycan xalqı yardım göndərərkən 1918-ci ildə Azərbaycana gələrək bolşevik işğalına qarşı müstəqillik yolunu açan Nuri Paşanı unutmadı. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Çevik Xilas Etmə Qüvvələri Kahraman Maraş rayonunda axtarış xilas etmə əməliyyatlarını fasiləsiz davam etdirirlər. Bugünə qədər həyata keçirilən axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 45 nəfər sağ, 269 nəfərin isə cəsədi çıxarılaraq adiyyət üzrə təhvil verilib. Dağıntılar altından sağ çıxarılan Ayşə adlı qadın isə xilas edicilərimizə təşəkkür edərək Azərbaycan xalqına və şəxsən İlham Əliyevə salamlar göndərib. Ya Allah sizi korusun. Can Azərbaycan, can kardeşlerim. Allah razı olsun. Teşekkür ederim Allah'a. Sağ olun. İlham Aliyev'e de selamlarımı. Qırğızstanda zəlzələ baş verib. Xarici mətbuatın verdiyi məlumata görə yeraltı təkanlar 4.5 bal gücündə olub. Xəsarət alanlar və həlak olanlar barədə məlumat verilməyib. Türkiyədə baş vermiş güclü zəlzələ tək Türkiyəni deyil, bütün dünyanı silkələdi. Demək olar ki, bu zəlzələnin gücü bir çox ölkələrə getdi çatdı. Bəs Azərbaycan necə? Azərbaycanda zəlzələ ola bilərmi? Ümumiyyətlə, Azərbaycanın yerləşdiyi ərazi tektonik zonadırmı? Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli deyib ki, Azərbaycan tam seismik zonada yerləşir. Yetirmişli bildirib ki, Xəzərin cənubu, cənub şərqi, Şərqi, Şimalı, Quba-Xaçmaz, Şəki-Zakatala, Balakən, Gəncəbasar, Şamaxı, İsmayıllı, Böyük Qafqazın cənub-şərq zonası, Talış dağları, Lənkəran, Naxçıvan, bir sözlə bütün Azərbaycan 8-9 ballıq zəlzələ zonasıdır. Hərbiçimiz qar uçqununa düşərək vəfat edib. Müdafiə Nazirliyindən verilən məlumata görə hadisə fevralın 8-də saat 17 radələrində baş verib. Gədəbəy rayonu Qala kənd sakini müddətdən artıq hərbi qulluqçu Hüseynov Savalan Bəxtiyaroğlu xidmət yerini öz başına tərk edib və qar uçqununa düşərək vəfat edib. Nazirlikdən bildirilib ki, faktla bağlı araşdırma aparılır. Hüseynovun özündən sonra 3 az yaşlı övladı qalıb. Onun meydə uçqundan çıxarılaraq ailəsinə təhvil verilib. Və sonda fevralın 11-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırıraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən, bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu yarımadada və Bakıda gecə 1 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da sabah hava əsasən yağmursuz keçəcək, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 2-7 dərəcə isti. Dağlarda gecə 12-17, gündüz 0-5 dərəcə şaxta olacaq.
Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.